Həyat yoldaşınızı itirəndən sonra ona bənzər bir simayla qarşılaşmısınız heç? Yox, çox istərdim qarşılaşmaq. O yüzü əgər yenidən görmək imkanım olsaydı, deyərdim ki, qayıt gəl. Çətindir tək yaşamaq. Allah evlatlara can sağlığı versin. Allah nəvələri qorusun. Amin. Amma belə tənhayam sanki, təkəm. Hər yan doludur. Adamlar var, qohumlar var. Hətta evlatlar var, nəvələr var. Biraz nəvələr oğudur, onlara qurban olsun nənəsi. Sanki bir tərəfiniz yoxdur. Yoxdur bir tərəfim, hə. Darıxıram, təkəm. Heç də xoşuma gəlmir. Elə kövrək olmuşam ki, elə ərköyün olmuşam ki, axır vaxtdır. Hər şey ürəyimə dəyir. Hətta bir də görürsəm, proqramlarda belə, verilişlərdə belə, nə bilim, bilmirəm, gec bir söz verirlər. Və yaxud biraz bir söyüq baxışımı görürəm. Verilişdən də yarım çıxıb gəlirəm. Bilmirəm, yəni olmayan cəhətlərim baş verir. Siz həssas xanımsız, həssaslığınız biraz daha artıb. Çox, çox, çox. Vaxt gəldi çatdı bu yüzdən o üzə boylanmağa. Sizə doğma olan o üzlə üz üzəsiz. O günləri yadıma düşdü. Hər kəsin simasında onu görürdüm. Əvvəllər. Kaş ki, bu heç olmasa bir film olaydı. Filmin içində mən bir rol kimi heç olmasa onu tapmış olaydım. Kaş ki, bütün bunlar hamısı yuxu olaydı və bu oxşar da doğrusu olaydı. Bu təəssüratları keçirdim. Bir anlıq, biraz şair duyğularım, biraz... Öz xanım sevgi duyğularım. Aləm qarışdı başımda, bilmirəm, vallahi duyğularım da pərakəndə səfələndi, töküldü, mən sizə minnətdaram. Çoxdan idi bu duyğularım bəlkə də. Qalaq-qalaq yığılıb, qalaq-qalaq ürəyimdə bir daş kimi yığılıb qalmışdı. Bütün duyğularımı incələdiniz, çox duyğulandım. Cəmalı görsəydim, deyərdim ki, qayıt gəl. Çox çətindir mənə yaşamaq sənsiz. Çox.